Qida təhlükəsizliyi sahəsində yeni rüsumlar müəyyənləşir. Bu, Milli Məclisin Aqrar Siyasət Komitəsinin bugün keçirilən iclasında müzakirə olunan və parlamentə tövsiyə edilən dövlət rüsumu haqqında qanuna təklif edilən dəyişiklikdə əksini tapıb. Dəyişikliyə əsasən, qida təhlükəsizliyi ilə bağlı aşağıdakı rüsumlar müəyyənləşir. İxrac edilən qida və yem məhsullarına sağlamlıq sertifikatının verilməsi 25 manat. Azərbaycan Respublikasının gömrük ərazisinə idxal olunmuş qida və yem məhsulu, habelə qida məhsulları ilə təmasda olan material və məmulatlara idxal sağlamlıq aktının verilməsi 25 manat. Qida obyektlərinin qida təhlükəsizliyi haqqında qanuna əsasən təsdiq olunması ilə bağlı qida təhlükəsizliyi reyestrindən çıxarışın verilməsi 150 manat. Həmçinin qida obyektlərinin təsdiq olunması ilə bağlı qida təhlükəsizliyi reyestrindən çıxarışın verilməsinə göstərilən hərəkətlərə görə qida sahəsində fəaliyyət göstərən mikro və kiçik sahibkarlıq subyektlərindən, habelə bələdiyyə və dövlət orqanlarından dövlət rüsumu tutulmayacaq. Qüvvədə olan qanuna görə yalnız qida təhlükəsizliyi sertifikatının verilməsinə görə 25 manat dövlət rüsumu ödənilir. Eyni zamanda qüvvədə olan qanuna əsasən, qida məhsulları sahəsində fəaliyyət göstərən subyektlərin qida təhlükəsizliyi qeydiyyatına görə reyestrdən çıxarışın verilməsi 150 manat. Reyestr məlumatlarında fəaliyyət sahəsindən asılı olaraq baş verən dəyişikliyin edilməsi 50 manat. Reyestrdən çıxarışın dublikatının verilməsi 10 manat rüsum nəzərdə tutulur. Yeni qanun layihəsində bu rüsumların ləğvi təklif edilir. Qeyd edilib ki, qida təhlükəsizliyi haqqında qanunda qida və yem məhsullarının idxalı və ixracı zamanı müvafiq olaraq sağlamlıq sertifikatının və idxal sağlamlıq aktının verilməsi nəzərdə tutulmuş, qida obyektlərinin təsdiq olunması ilə bağlı müddəalar əks olunub. Həmçinin qeyd olunub ki, həmin sənədlərə görə dövlət rüsumunun məbləği və dövlət rüsumundan azad olmalar dövlət rüsumu haqqında Azərbaycan Respublikası qanununa əsasən müəyyən olunur. Həmin hərəkətlərə görə alınan dövlət rüsumunun məbləğinin və azad olma hallarının müəyyənləşdirilməsi məqsədi ilə dövlət rüsumu haqqında qanuna dəyişiklik edilməsi zərurəti yaranır.